Hamını salamlayıram, mən Gülyəm Mexrə, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün, bugünkü videomda soğanın bir çox faydalarından sizlərə danışacağam. Və soğan, bildiyimiz kimi soğan hər birinizin evində olan bir şeydir, əlinizin altında olan bir şeydir və çox xeyirlidir onu deyim ki, bir çox dərdə dərmandır. Əsas da insan orqanizmində baş verən problemlərə, ağrılara, insanın sağlamlığına xeyirdir. Məsəl üçün, soyuq dəymədən insan burnu axanda, qrip olanda qripin qarşısını alır. Onda da əlinizə atırsınız ki, qarın ağrısına qarşı dərman yoxdur evinizdə. Çünki hər zaman ağla gələn bir şey olmur ki, tetraskilin alıb evə qoymaq. Yəni, dözə bilmirsiniz, ona görə də soğan evdə tapılan bir şeydir. Və soğan sizin probleminizi həll eləyə bilər. Bunun üçün mən... Bizə lazımdır bir ədəd soğan, soğanı yuyuruq, başını da kəsirik və üzərinə üstəgəl şəkli veririk. Üstəgəl şəkli verib kəsirik. Üstəgəl şəkli verib kəsəndə axıra qədər kəsməyin ki, soğanlar dörd yerə bölünməsin. Kəsdikdən sonra bankanın içərisinə üzü yuxarı əlavə edirik. Sonra üzərinə gördüyünüz qara çaydır, dəm deyək də, çaydan əlavə edirsiniz və üzərinə qaynar su əlavə edirsiniz, yəni qazın üzərində qaynamış su. Su üzərinə çıxana qədər doldurursunuz və bu qaydada elə etməlisiniz ki, kəsilmiş yeri üzərində olsun, olmasa da olar, yəni çox əziyyət çəkməyin. Və haradasa bu qaydada 15 dəqiqə gözləyirsiniz. Yəni, çaydır da bu, soğan. Demək olar ki, dəmlənmiş soğan çayı və sizin 15 dəqiqə keçəndən sonra içirsiniz. Əvvəlcə ki, soğanı içərisindən götürürsünüz və suyunu öz şəxsi stəkanınıza əlavə edib içirsiniz. Bu, qarnın ağrısının qarşısını alır və sizi o problemdən azad edir tez bir zamanda. İkinci isə soğanın qabığının faydası da odur ki, gördüyünüz kimi bu soğan qabıdır. Gündə yemək pişirir, həmişə əlimizin altında bol olan bir şeydir. Yəni, soğanın qabığını soyanda sizə tullamama məsləhət görərdim. Hər gün dayanmadan 1 il, 2 il lazımdır ki, soğan qabığını dəmləyib suyunu içmək. Çünki insanın bədənində hər bir xəstəliklər, mikroblar, hər şeyi təmizləyir. Yəni, nətər deyim, nətər telefonu abunavit eləyirsən, pozursan, təzdən bütün virusları təmizləyirsən. Həmçinin soğanın qabığının suyu da adamın bədənini o cürə təmizləyir. Bütün viruslardan, mikroblardan, nə bilim, bağırsaqları təmizləyir, kişəçikləri təmizləyir və hər bir şey. Ən əsas odur ki, gündə ərikməyəsən, soğanın qabığını dəmləyib suyunu içəsən. Bir il, iki il, hər dəfə yəni ziyanı yoxdur, nəinki xeyri. Soğanın üçüncü faydası isə bir ədəd soğanı, qabığını soymuruq, belə ortadan 3-4 yerə bölürük və axşam yatanda, gecə yatmazdan əvvəl, əgər kimisə ayağında yorğunluq hiss eləyirsə və yaxud da davanlarında, topuqlarında ağrı hiss eləyirsə, bu soğanı belə 4 yerə bölüb, o ağrıyan yerə söykəyir və üzərindən pişavoy paketlər olur, belə adıra razlı da. Onlardan pükürsən ki, yəni, gecə yatarkən ayağında ora-bura qaçmasınlar da soğanlar, yəni bərk dursunlar. Və üzərindən də, o paketin üzərindən də isti corab giyinib yatır. Soğanın dördüncü faydası isə bir ədəd soğanı götürürük. Bu qaydada hissələrə bölürük. Və əgər uşağınızın və yaxud da kiminsə evinizdə burnu axırsa və yaxud da burnu tutulubsa, nəfəs ala bilmir, yəni kripdir də, və yaxud da krip olmaya başlayır, tez bir zamanda soğanın ətri, yəni acı iyi, o xəstəliyin qarşısını ala bilər. Sadəcə iyiləyirsiniz, gözünüzü əlinizdən yuma bilərsiniz ki, yəni gözünüz aşmasın, amma dözməlisiniz, nə eləmək olar, əgər istəyirsiniz də sağalmaq, ona görə də dözməlisiniz, iyiləyirsiniz ki, bunun ətri sizin kripin qarşısını tez bir zamanda alır.
Və 5-ci son soğanın faydası da budur ki, bu gördüyünüz keçi südüdür. Mən həmişə uşaqlarımın boğazı ağrıyanda, öskürəndə qaynanam keçi südü zakaz edir və alırıq həmişə. Mən dondurmuşam soyuducuda, ona görə də belədir. İstifadə etdikcə, yəni isidirəm, donu açılır, pişirirəm, verirəm. Əgər uşağınızda İraq olsun, İraq olsun, Allah göstərməsin və yaxud uşağınızda və yaxud da özünüzdə analiz verəndən sonra qanınızda və yaxud da bədəninizdə xəstəlik tapılıbsa, yəni verəmə qarşı, əgər elə bir təhlükə varsa, elə bir şey varsa, indi doktorlar deyirlər də yoxlayandan sonra ki, sizdə verəm xəstəliyi əmələ gələ bilər, İraq eləsin, Allah göstərməsin. Onda ən yaxşı üsul dərmanlardan da qabaq, müalicəndən də qabaq. Düzdür, müalicə də etmək lazımdır, amma keçi südünün və soğanın xeyri daha da yaxşıdır. Soğanı xırda-xırda doğrayırıq, keçi südünə əlavə edib bir yerdə qaynadırıq. Sonra soğanları süzürük, götürürük. Südü isə səhər bir də axşam bir stəkan içirsiniz. Demirəm, vərəm xəstəliyini sağaldır, yox. Sadəcə vərəm xəstəliyinin qarşısını alır, yəni ki, onu qabaqlayır. Demirəm, soğanın faydaları bununla bitir. Çünki soğanın çox bir faydaları var. Sadəcə mən öz bildiklərimi paylaşdım. Bu videomu yaxşılığını istədiyiniz insanlara, sevdiklərinizlə paylaşa bilərsiniz. Öz səhifənizdə, playlistə əlavə edin ki, nə vaxtsa sizə lazım ola bilər. Əgər videomu bəyəndinizsə, kanalıma abunə də ola bilərsiniz. Hətta qapımız hamınıza açıqdır. Sağ olun, sağlıqla qalın. Heç bir zaman xəstələnməyin. Allah sizləri qorusun, xəstəliklərdən uzaq etsin. Amin.